Yaşad fondu yarandığı gündən şəhid ailələri və qazilərin sosial rifahının, məişət şəraitinin yaxşılaşdırılması və bu kateqoriyadan olan insanların müalicəsi məqsədi ilə davamlı tədbirlər həyata keçirir. Bu işdə Yaşad fondu ilə əməkdaşlıq edən şirkətlərin də rolunu qeyd etmək lazımdır. Yarandığı gündən Yaşad fonduna dəstək verən şirkətlərdən biri də Paşa Sığorta Açıq Səhmdar Cəmiyyətidir. Şirkətin marketing və ictimaiyyətlə əlaqələr departamentinin rəhbəri Məruz Əzməmmədova deyir ki, sığorta şirkəti Yaşad fondu ilə əməkdaşlıq edir və qeydiyyatda olan şəhid ailəsi üzvlərinə və qazilərə yardım göstərir. Yaşad fondu ilə hal-hazırda əməkdaşlıq edirik və bu əməkdaşlığımız çərçivəsində Yaşad fondunda qeydiyyatda olan qazilərimizə və şəhid ailələrinə tibbi assistent xidməti göstəririk. Həmin Yaşad fondunda qeydiyyatda olmuş qazilər və şəhid ailələri tibbi xidmətlərdən yararlanmaq üçün bizim assistans xidmətinə müraciət edirlər. Həkimə yazılırlar və hər hansı bir müalicələrinə biz onlara dəstək göstəririk. Şirkətin əməkdaşları ötən il Dünya Azərbaycanlıların Həmrəliyi günündə Bərdə və Tərtər rayonlarına səfər edərək müharibədən zərər görmüş ailələrə yardım göstəriblər. İgid övladlarımızın borcundan çıxa bilməsək də, biz onların əmanəti olan bizə ailələrini, övladlarını daim diqqət mərkəzində saxlamalı və onların rifahı üçün birlikdə səy göstərməliyik. Yaşad fondu ilə əməkdaşlıq edən şirkətlərdən biri də PMD Qrup MMC-dir. Şirkət şəhid övladları üçün təşkil olunan Yaşad düşərgəsi layihəsinin baş sponsoru olmaqla bərabər, balansında olan Lənkəran Springs oteli təmənnasız olaraq düşərgə iştirakçılarının ixtiyarına verib. Ev sahibi olaraq bizim otelimiz çıxış edirdi. 6 həftəlik Yaşad düşərgəsinin təşkilatçılığı ilə bu layihə həyata keçirildi. Hər həftə bir müəyyən sayda şəhid övladları bizim otelimizdə qonaq oldular, yəni düşərgə fəaliyyətə başladı. 6 həftəlik period ərzində bütün şəhid övladlarımıza həm qidalanması olsun, həm gecələməsi olsun, həm əyləncəsi, intellektual baxımından bəlli bir proqramların həyata keçirilməsi. Təbii ki, bunlar hamısı Yaşad fondunun təşkilatçılığı ilə həyata keçirdi və biz də ev sahibli olaraq bütün bu layihənin icra olunmasında öz dəstəyimizi, yəni gücümüz gəldiyi qədər verirdik. Yaşad Fondu və Asan Könüllüləri Təşkilatının birgə təşkilatçılığı ilə bu ilin iyul və avqust aylarında baş tutan yay düşərgələrinə ümumilikdə 300 ədəd şəhid övladı qatılıb. Layihə çərçivəsində uşaqlar üçün əyləncə saatları, öyrədici təlimlər keçirilib, ekskursiyalar təşkil olunub. Eləcə də öz sahəsində müsbət imicə malik olan peşəkarlarla, qurum rəhbərləri ilə görüşlər, psixoloqların iştirakı ilə təlimlər, konsultasiyalar keçirilib və müğənnilərin iştirakı ilə konsert proqramları baş tutub. Bizlər hər zaman borcumuzdur ki, şəhid övladlarımızın diqqətini, qayğısına qalaq, onların gələcək yöndə, inkişafında, ölkəyə bir növ qazanmasında nə kimi dəstək lazımsa, hər zaman bunu əlimizdən gəldiyi qədər edib və bunu davamlı hala gətirmək lazımdır. Və buradan bildirmək istəyərdik ki, bütün bu şəhid ailələrinə ki, onların övladları hər zaman bizim diqqət mərkəzimizdə olacaq və hər zaman çalışacaq ki, əlimizdən gəldiyi qədər onlara yardım edək və onların arxasında olaq. Yaşad fonduna dəstək verən şirkətlərdən biri də Dərs Evi Təhsildə İnkişaf və İnnovasiyalar Mərkəzidir. Yaşad fonduna müraciət elədik və onlarla əməkdaşlıq sayəsində biz 10 şəhid övladını tədrisi ilə artıq bu ildən başlayaraq məşğul olmağa başlamışıq. Tədris dediyimiz yalnız onların hansısa bir universitetə qəbul olması deyil, onları digər şagirdlərimiz kimi, digər şagirdlərin belə deyək, formalaşmaqları kimi onları cəmiyyətə formalaşdırmaqdır. Və məqsədimiz təmin o övladları bizim cəmiyyətimizin tanımasıdır, bizim dərs dediyimiz şagirdlərin tanımasıdır və eyni zamanda onları bizim müəllimlərimizin tanımasıdır. Şirkətin əsas məqsədlərindən biri şəhid övladları və qazilərin cəmiyyətə inteqrasiyasını təmin etməkdir. Biz çox istəyirik ki, hər kəs yalnız öz gördüyü peşəsinin əsgəri olsun. Necə ki, cəbhədə döyüşən əsgərlərimiz öz vəzifə öhdəliklərini düzgün formada yerinə yetirdilər. Biz də istər müəllim olaraq, istər başqa bir peşə sahibi olaraq, istərsə də sadəcə olaraq bir vətəndaş olaraq öz gördüyümüz işin əsgəri olaq və unutmayaq ki, məhz həmin övladlar, həmin o qazilər də bizə bu vətənin, vətəndaşı olduğumuz vətənin əmanətləridir. Qeyd edək ki, Yaşadla əməkdaşlıq edən şirkətlər növbəti illərdə də fondun təşkil edəcəyi layihələrdə iştirak edəcəklər.